Ha Nuruş. İncə cənə çıxartdım. Amma sudan çıxardana çəkənmədim amma beləsinə çəkək də. Bir dənə usaş. Yarım kilo olar hardasa. Qarmaqları sallamışıq yenə. Həmən sudur. Mil Muğam kanalı otduğumuz yer. Bir dənə də qəşək yarım kilo usaş. Görək də indi. Gəl qismət. Gəl qismət görəntər olur. Yardı gəlsin inşallah tutarıq. Allahın köməkliyi ilə.